Topps proqramının 6-cı mövsümünün yekunlarla bağlı 2019-2020-ci tədrisinin yekunlarına dair video konferans formatında görüş keçirilib. Təhsil Nazirinin müavini Firudin Qurbanov, British Council Azərbaycan Təşkilatının direktoru Sam Şah, Böyük Britaniyanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfirinin müavini Philip Barkley, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru Fuad Hacıyev və digər rəsmilər, eləcə də müəllimlər video konferansda iştirak edib. Bildirilib ki, ötən tədris ilində Topps proqramı 723 məktəbi, 1320 müəllimi və 168500 şagirdi əhatə edib. Bu proqram çərçivəsində 150 açıq dərs və 45 idman festivalı da keçirilib. COVID-19 pandemiyası şəraitində də proqramın icrası davam etdirilib. Qeyd edək ki, Topps fiziki tərbiyə üzrə müasir təhsil texnologiyasının yaradılması layihəsi Təhsil Naziri, British Council Azərbaycan, Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyası İnkişaf naminə İdman İctimai Birliyinin birgə əməkdaşlığı ilə 2014-cü ildən həyata keçirilir.